Azərbaycan Respublikası Nazirlər Kabinetinin 31 oktyabr 2012-ci il tarixli 252 nömrəli qərarı ilə təsdiq edilmiş malların təşkilatlaşdırılmış gömrük proseduru altında yerləşdirilməsi qaydalarının 3.2 və 3.3-cü bəndlərinin tələblərinə müvafiq olaraq malların təşkilatlaşdırılmış gömrük proseduru altında yerləşdirilməsi üçün mallara dair idxal gömrük bəyannaməsi, kommersiya və nəqliyyat sənədləri, eyni zamanda təşkilatlaşdırılmış bildirişi, gömrük rəsmiləşdirilməsini həyata keçirən səlahiyyətli gömrük orqanına təqdim edilir.